koşuş da böyle yiyse. O benim sana kadar koşum. Yani hiç demin olmaz ki sen bir şehirde. El asıl bu kent kızı zaten. Kural hakkı. Kent kızı ya. Mən bu neçə vaxtı ilk dəfədir rastlaşıram ki, gəlin maşınına, bax belə gözəl gəlincik qursunlar. Bu adət demək olar ki, bütün bölgələr, əksər bölgələrimizdə var ki, dəsmal içərisində pul qoyulur və gəlin əli bağlanır bəyin qardaşı tərəfindən.